Axşamınız xeyir, dəyərli seyircilər. Mən ümumiyyətlə mütəmadi, ardıcıl olaraq çıxış eləmək istəmirdim. Amma məni çıxış eləməyə bir məsələ vadar elədi. İndi mən deyəsəyəm, mənim bugünkü çıxışım çıxış deyil, cavabdır. Hesabat da deyil. Çünki mən heç kimi hesabat vermək fikrində deyiləm, heç vaxt heç kimi hesabat vermək məcburiyyətində qalmamışam. Mən bir neçə gün əvvəl, dünən, sırayın, bir-iki gün əvvəl bəzi, yenə deyirəm, üzlənərək yox, əldə qayırman jurnalistlərin mənim haqqımda yazdığı yazıları, ondan sonra çıxışları mən baxdım, amma mən onların adlarını çəkmirəm, çünki onları bu şərəfə nail eləmək istəmirəm. Onlar üçün böyük şərəf olar ki, mən bunların adını çəkim. Mən yazıları oxudum, baxdım, əvvəl inandırıram, bir xeyli güldüm. Həqiqətən güldüm. Sonra kədərləndim. Kədərləndim ona görə ki, biz həmişə deyirik ki, ermənilərlə biz informasiya müharibəsində uduzuruq və bu cür, üzr istəyirəm, dılğır jurnalistlərə görə uduzuruq. Faksız, səbəbsiz, necə deyərlər, sənədsiz, nəyisə demək xatirinə danışan, yenə təkrar edəm, dılğır jurnalistlərə görə. Bilirsiniz, burada indi mən mərhələ-mərhələ istəyirəm, mən danışım, bunlar nə deyiblər mənim haqqımda. Güya ki, mən, deməli, ömrü boyu atamın kölgəsində olmuşam. Sonra deyir ki, mən Əfqanistanda hərbi xidmətdə olmuşam. Bilirsiniz, ay, belə heç nəyi bilməyən, şuursuz, savadsız, bu müharibədə Əfqanistanda. Necə oldu ki, mən atamın kölgəsində oğlu-oğlu getdi müharibəyə? Bunu öz küt başından bir düşün. Bu necə ola bilər? Bunu mən indi mərhələ ilə istəyirəm cavab verim sizə. Ona görə də xahiş edirəm, diqqətiniz məndə olsun. Orada bir söz var ki, yazıb, daha doğrusu mən cavab verirəm. Mən 1976-cı ildə, deməli, İran İslam Respublikasında hərbi xidmətdə olmuşam. Əvvəla 1976-cı ildə İran İslam Respublikası deyildi. Bunu bil. Savadsız. 79-cu ildə İran olmuş İslam Respublikası. Mən 76-dan 79-cu ilə qədər orada olmuşam. 76-cı İran İslam Respublikası deyildi. Sonra deyir ki, Əfqanistanda hərbi xidmətdə olmuşam. Əfqanistanda hərbi xidmətdə olan hamısı qurumla əlaqədə olublar. Quru bilirsiniz nədir? Qlavna razvəd upravleniya. Yəni, təkrar edəm. Qlavna razvəd upravleniya. Yəni, baş kəşfiyyət idarəsi. Və bunlar, deməli, xüsusi hazırlanmış adamlar olurlar. Yaxşı, belə götürək ki, mən Baş Kəşfiyyat İdarəsinin əməkdaşı olmuşam. Deyək, tutalım. Deməli, mən Baş Kəşfiyyat İdarəsinin əməkdaşı olmuşamsa, deməli, hazırlıqlıyam. Deməli, hər şeydən xəbərim var. Bir növ agent olmuşam da, hər şeydən xəbərim var. Bilirəm, nə pisdir, nə yaxşıdır, tükü-tükdən seçə bilirəm. Ondan sonra bir nəfər, daha doğrusu, yenə dediyim kimi, əldə qayırma jurnalist, güya 11-ci ildə olub Moldovada və mənim qonaq otağımda olub və orada mənim qonaq otağımda, bilmirəm, qonaq otağımda həyətdəsə çərhoz görüb, bilmirəm daha nə görüb, qonaq otağımda güya mən işrətlə məşğul olmuşam. Bilirsiniz, bu faciədir. Jurnalistin belə yazması faciədir ki, və hələ bilmir ki, qonaq otağında çərhoz olmaz. Əgər mən çərhoz tikmişəmsə, deməli, bu həyətdə olmalıdır. Moldovada şimal ölkəsidir, bu həyətdə çərhoz tikmək qeyri-mümkündür. Deməli, mən gələn qonaqları çərhoza salmışam. Bu bir, ikincisi çərhoz, mənim səfirliyim, işlədiyim səfirlik. Dörd bir tərəfdən qorunur, səfirlik qorunur. Həm məxvi polisiya tərəfindən, həm açıq aydın qorulur, həm əskərlər qoruyurlar. Və necə ola bilər, bunları mən gözündən yayınım, 6-7 nəfərin nəzərindən yayınım, bura mən qız qadın gətirim və işrətlə məşğul olum. Və mənim işrətlə məşğul olmağım o həddə gəlib çatıb ki, artıq Moldova ictimaiyyətini bezdirib, bunlar yazıblar Azərbaycana ki, aymandı, İsfəndiyar çox pis-pis işlərlə məşğul olur. Çox qəribədir. Bunu yazan adam bir düşünsün ki, nə yazır və nə deyir. Bilirsiniz, əvvəla səfirin müddəti 5 ildir.
Mən amma orada işləmişəm 6 ildir. Mən yaxşı işləməmi nəzərə alıb prezident mən 1 il də vaxtımı artırıb. Bu bir ikinci, əgər mən pis-pis işlərlə məşğul oluramsa, məni geri qaytarmaq nə yaman çətin məsələ imiş. Bu dərhal geri qaytarardılar da. Budur ki. Üçüncüsü. Sonra deyirlər ki, güya ki, deməli, o həddə gəlib çatıb ki, artıq dözülməz olub mənim bu işlətlə məşğul olmağım. İndi mən bir şey deyim, əgər mən belə Moldova əhli ictimaiyyətini bezdirmişəmsə öz çirkin işlərimdən, mən orada işlədiyim müddət ərzində mən kilisədə həm də mühazirə oxuyurdum. Mən dindar adam deyiləm, amma teologiya ilə məşğul olmuşam. Və bu mühazirəmə görə də düz 7 ay yarım mühazirə oxumuşam, hətta Ukraynadan da gəlmişlər, Belqraddan da gəlmişdilər, Qırqaryan kilsəsindən. Mənim mühazirəmə qulaq asırdılar və bu mühazirənin nəticəsində 7 aydan sonra Ukrayna pravoslav kilsəsi tərəfindən mən Ukraynada işləməmişəm. Sadəcə olaraq mənim mühazirəmə qulaq asmağa gəlmişdilər. Təxminən 18-20 keşiş gəlib qulaq asırdı və mənim mühazirəmin nəticəsində mənə ikinci dərəcəli Vladimir ordeni verdilər. Hansı ki, bu ordenlə Respublikada 2 nəfərdədir. Bir rəhmətli Heydər Əliyevdə, bir də məndə. Bu iki. Üçüncüsü, mən belə pis-pis işlərlə məşğul olmuşamsa, birdən-birə mənə verdilər Moldovanın fəxri vətəndaşı adına. Bu, heç bir çərçiviyə çıxmır. Heç olma bunu örgənin də. Bilirsiniz, buna deyərlər kəşfiyyatı dildə, KGB dilində deyərlər legenda. Əvvəl legendanı qurun, aparın bütün izlər, iplər gedir çıxıb bir nəfərə, sonra həmin adam qalır arxa planda, sonra iki nəfər tuturlar diyaloq formasında, bunları təliyə salırlar. Axı, mən sizə belə fark verməmişəm. Deməli, mənə verdilər Moldovanın fəxri vətəndaşı. Bu da belə. Pis-pis işlərimə görə birdən-birə mənə seçdilər Moldovanın Milli Elmlər Akademiyasının həqiqi üzvü. Əvvəl müxbir üzvü, 4 ildən sonra həqiqi üzvü. Bu nə tər olur? Belə pis işlərlə məşğul olmuşam sən. Və bütün bunlardan sonra mən bütün aldığım təltifləri göndərdim Azərbaycana. 8-ci ya 9-cu il idi, dəqiq bilmirəm, İlham Əliyevin prezidentin kitabında deyilib ki, daha doğrusu, mən əvvəl bunu görmədim, Türk səfiri zəng edib, mənə dedi ki, sizin prezident belə bir söz deyib, ondan sonra mən tapdım ki, orada yazılmışdı ki, Moldovadakı böyük elçiyimiz çox iyi çalışıyor. Çox fəal çalışıyor. Sonra mən baxdım, bunu Azərbaycan variantına, bu da yazılmışdı. Əgər mən belə işləyirəmsə, düzdür, Moldovada işləyəndə artıq mənim atam dünyasını dəyişmişdi. Heç bir telefonu bunu təsir edə bilməzdi sizin təbirinizcə desək. Necə oldu birdən-birə? Mən prezident tərəfindən tərifləndim. Dedi ki, iyi çalışıyor. Və deməli, mən istədim bütün sənədlərimi gətirim bura, sonra fikirləşdim, bir maşın tutmalıyım bütün ordenimi, medalımı, təltiflərimi bura gətirməkdən ötürü. Mən burada deməli, işlədim, işimi başa vurdum, deməli, 5 il əvəzində 6 il işlədim, hətta 6 ildində bir qəzə artıq işlədim və məni geri çağırdılar. Bir eyni əmrinə məni çağırdılar aprel ayın 11-də və aprel ayın 21-də. 21-də də məni təyin elədilər Belarusiya, biz işləməyimə görə. Mən onda oldum, cənab prezidentin qəbulunda o bir söz dedi. Dedi ki, sənin işindən çox razıyam. Ona görə sən böyük ölkə göndərirəm. Orada sən bir işdə yox, iki işdə işləməlisən. Həm müstəqil dövlətlər birliyində Azərbaycan nümayəndəsi, həm də səfir. Amma tez get. Mən də 5-6 gündən sonra getdim. Deməli, bu adam, yazan adam əvvəlcə örgənsin mənim bütün fəaliyyətimi. Bilirsiniz, buna deyərlər düşüncəsizlik. Mən o adamları qınamıram. Onları kim pulla tutubsa, bunlara tula payı veribsə, mənim ona yazığım gəlir ki, doğrudan mı fərri adam tapa bilmirdin sən? Ki, belə adamlara sən ehtiyacın olub. Bunlar düşüncəsizlərdirlər. Çünki böhtən atmağın da qayda qanunu olur da, səbəb olmalıdır. Necə, hansı yolla yaxınlaşmaq? Və mən gəldim, çıxdım Belarusiya. Belarusiyada da mən 5 il əvəzinə 6 il işlədim. Burada da 6 il işləmişəm. Belarusiyada. Və Belarusiyada mən az bir müddətdən sonra oldum Belarusiyanın, deməli, Yazıçı İttifaqının üzvü, az müddətdən sonra oldum Belarusiya Jurnalist İttifaqının üzvü, hətta Belarusiyada yazıçıların qurultayı keçirilirdi, mən artıq Belarusiyada idim. Mən yazıçı Anar müəllimlə danışdım ki, adam gəlməlidir, dedi, sən bizim Azərbaycan Yazıçı İttifaqının üzvüsən, iştirak elə orada.
Mən həm Azərbaycan adına iştirak edirdim, həm Belarusiya adına iştirak edirdim burada. Mən sizə hesabat vermirəm, sadəcə başa salıram ki, bu şuursuzlar ki var, yazanda fikirləşdiyində nə yazırlar. Və bir müddətdən sonra mən Azərbaycanın yazı şairlərinin, şeirlərini tərcümə etdirirdim Belarus dilinə, Belarus şairlərinin, şairlərinin kitablarını tərcümə etdirirdim Belarus Azərbaycan dilinə, Azərbaycan şairlərininki Belarus dilinə və bunun nəticəsində mənə verdilər əvvəlki Yazıçılar İttifaqının, jurnalistlər deməli, Belarusiya Yazıçılar İttifaqının fəxri fərmanı. Üstündən ötdü bunu 2 il, mənə verdilər Belarusiya Qızıl Qələm Ordeni. Yəni, pis işləməyəmə görə də. Və bir müddətdən sonra mənə verdilər Belarusiyanın, necə deyərlər, universitetin professoru. Orada mən dərs deyirdim. Məqsəd dərs demək deyildi. Məqsəd Azərbaycan həqiqətlərini çatdırmaq idi. Gelişməkdə olan gənclərə, cavanlara, tələbələrə. Bunlar belə. Ondan sonra bir məsələni tez-tez hallandırırlar ki, mən güya Pakistanda işləyəndə, iskili halda getmişəm, deməli, hərbi bazıya. Bunu yazan adam, doğrudan belə düşüncəsizsən, belə savadsızsan, belə bisavadsan, belə bədbəxt günə qalmışsan. Sən ki, bu Pakistanın kəşfiyyatı barmaqla göstərilən ölkələrdən birinin kəşfiyyatıdır. Bilirsiniz, əgər mən sərxoş halda getmişəmsə Pakistanın hərbi bazasına, mən demədim, sözsüz ki, maşınım olub diplomatik nömrə. Və hər hansı bir ölkəyə gedəndə onun hərbi bazasına 2 gizli post olur. 2 gizli post, hansı ki, bunu yoxlayırlar, çəkirlər. 3-4 də olur aydın post. Mən necə oldu bu postları sərxoş halda adlıya-adlıya gedirəm, birinin nəzərindən qaçıram sərxoş halda, ikisinin nəzərindən qaçıram sərxoş halda, 3-ünün, 4-ünün, 5-ünün, 6-ünün və nəhayət bütün bu Pakistanın kəşfiyyat orqanlarına aldada-alda sərxoş halda gedirəm. Bunu siz deyirsiniz. İndi mən sizə deyim. Əvvəla, mən 1986-cı ildən bu yerə qədər iski içmirəm. Heç kim deyə bilməz ki, İsfəndiyarı mən iskili halda görmüşəm. Bu bir. Çünki Əfqanistan hadisələrindən sonra, kontuziyadan sonra mən içmirəm. Əvvəldən içkiyə meyilli deyildim. İl ərzində bir 100 qram, 200 qram içirdim, böyük şeydim. Bunu yazırlar bunlar. Deməli, mən sərxoş halda oturmuşam, sükan arxasına getmişəm. Bu bir. İkinci, 91-ci ildən bu yerə heç kim məni görə bilməz sükan arxasında. Çünki yüngülvari qəza olmuşdu, ondan sonra mən maşın sürmürəm, oturmam sükan arxasında. Və ki, bunu yazan adım üçün mənim keçdiyim yolları örgənsin ki, bu adam maşın sürür, sürmür, bu adam içir, içmir. Hətta yadıma gəl bir dəfə. Bunun mənim işə bilməməyimi bizim deputatlar ki, yanıma gəlirdilər, gedirdilər, görürdülər ki, mən demişəm ki, məni bağışlayın, üzrlü sayın, mən içə bilmirəm. Mən qaldıra bilərəm qədəhi, qoya bilərəm, bu belə. Bir dəfə oldu, 2 dəfə, 5 dəfə, 10 dəfə və nəhayət bir dəfə Artur Rəsizadə bir məclisdə idi. Dedi ki, niyə içmirsən? Dedim ki, çox üzr istəyirəm, mən içə bilmirəm. Dedi ki, tuşlu, meşribat belə bir sözdür. Dedim, yox, o da mən toxunmuşdu bu sözə. Dedim, içə bilmirəm, sonra izah elədim. O da çox mədəni adamdır. Dedi ki, üzr istəyirəm. Bilirsiniz, sizin çatmır mədəniyyətiniz ki, elementar söz deyəsiniz və normal bir iş görəsiniz. Ancaq belə şeylər deyirsiniz. İkincisi, mən Karaçi Universitetində dərs demişəm. Karaçi Universitetində də. Sadəcə olaraq da mən Azərbaycan həqiqətlərini başa salırdım. Şveçariyada, İsveçiyada işlədiyim illəri bilmirsiniz. Nə işlər görülüb? Çünki bu nümayəndəlik idi. Və heç kim də demir ki, burada məndən əvvəl bir qadın, Azərbaycan tərəfindən bir erməni qadını işləyir. Onu deyən yoxdur. Və 1.585.000 pulu mənimsəyib çıxdılar adam. Və bunu deyən yoxdur amma. Bu da belə. Ondan sonra deyirsiniz ki, səfirliyin büdcəsini talamaq. Mən buna görə sizin verə bilərəm məhkəməyə və hər birinizin kürəyinə 100 min qoyaram, çıxardaram. Mən öyrəndim sizin haqqınıza. Dedilər, kasıb adamdırlar, dilənçi səviyyəsində yaşayanlardırlar. Əgər bunu eləsəm, ondan sonra deyəsədilər ki, filan kəs plan işlə məşğul olur. Amma eləmək istəyirəm, sizi vermək istəyirəm məhkəməyə ki, hər birinizin kürəyinə 100 min pul qoyun. Çünki necə deyərlər, erməni jurnalistləri informasiya müharibəsində qələbə qazanırlar. Çünki onların sizin kimi yoldan ötən,
dılğır jurnalistləri yoxdur. Onlar hər şeyi zərrəbinlə yoxlayıb sonra yazırlar. Ona görə ola irəlidədirlər. Və siz özünüzə mən səhv salmışsınız. Və bir nəfər də, həmən bilmirəm, o gün dünən idi, sıra idi, mənim haqqımda deməli, öz səsi ilə danışır, məni göstərir, arxada da 4 nəfər qızı qadını şəklini, orta yaşlı qız qadını. Heç olmayıb fərqli başlı bir adama oxşayan qız qadını qoyaydın ki, belə şey olmayıydı da, pis çıxmayıydı. Axı, bunlar da eybəcər adamına tapıb qoymuşsan sən. Mən öz qadın gözəlliyi, mən biganə deyiləm, əlbəttə. Amma yadınızda qalsın, bir misal var, deyir ki, canavar yuvasının ağzında otlayan quzuya dəymir. Mən harada nə iş görmüşəmsə, 10 yerə görüş təyin edə bilərəm, 11-ciyə mən gedərəm. Bunu heç kim bilə bilməz. Əgər mən qurunun, siz dediyiniz kimi də, kəşfət idarəsinin agentiyəmsə, deməli, arxamca iz qoymuram. Elə hərəkət edirəmsə. Necə oldu, hansı jurnalist bundan xəbər tutdu? Özdə 10 il ötəndən sonra. Belə kişinin çatırsa, sən niyə bunu 11-ci ildə demirdin? Bu yazan adam, mən Pakistanda güya sərxoş halda oturmuşam, sükan arxasından getmişəm, sürmüşəm. İndi bir şey də nəzərə çatdırım sizə. Ay yazıq, oxu örgəndə, Pakistan İslam ölkəsidir. Və Pakistanda açıq aydın içki satmırlar. İçkini diplomatlara, deməli, sifarişlə göndərirlər xarici ölkələrdən. Və ondan da başqa, diplomatlar içə bilərlər. Deməli, öz yerlərində, öz evlərində, furşetdən furşetə. Əgər mən içkili halda küçəyə çıxsam, İslam ölkəsidir bura. 24 saat vaxt verirlər, fərqi rütbəsindən asılı olmayan diplomata, tərk eləməlisən Respublikanı. Əgər mən içmişsəmsə harada, bu ölkənin qanunu deyim, yazqısa lazım olar. Bir də ki, məsələn, böhtan atmaq lazım gəndə istifadə edərsən. Əgər mən kiminsə furşetində olmuşamsa, orada 96 səfirlik var idi. Balaca bir şəhərdir İslamabad, 200 min əhalisi var, 96 səfirlik var. Deməli, mən getmişəmsə görüşə, furşetə, orada içmişəmsə, furşetdən qayıdanda artıq bütün tayni polisiya, gizli polis bilir ki, məsələn, mən bu saat məclisdə olmuşam, oradan gəlirəm. Evimə çatana qədər toxunmaq yoxdur mənə. Mən evimə girdim, artıq bitdi hər şey. Mən sərxoş halda çölə çıxa bilmərəm. Bu ölkənin qanunudur. Əgər yerli adamlardan kimlə sərxoş halda küsüyə çıxarsa, orada 4% katolik var. İçkili halda çıxarsa, bunu həbs gözləyir. Amma diplomatlara 24 saat verirlər. İçkili halda çölə çıxmasına. Heç o bunu örgən edin. Nəyə mən kəm fürsətsən, tez baza bir şey yazım göndərim. Hansı ki, öz sənin sahibin var, səni pulla tutub ha. Mən şəxsən sizi, siz jurnalistləri, o nə bilim, biri Elşad Məmmədlidir, biri Pərviz Atakişzadədir, bilməyəm kimdir. Bunları mən mal otarmağı da qoymazdım. Onu da layiq deyilsiniz siz. Başınız yoxdur, belə düşüncəsizsiniz siz. Yenə deyirəm ki, İran İslam ölkəsi olub 79-da, 76-cı ildə İran İslam Respublikası deyildi. Bu nəsədən qaçırmışsan. Sonra yazırsan ki, sən Pərviz Atakişzadəsən, kimsən, nəsən. Yazırsan ki, sən elmlər namizədi, kandidat nauk, professor. Bu qəti uyğun gəlməyəcək, amma örgən bunu ki, kandidat nə olur, professor ola bilməz. Kandidat, yəni elmlər namizədi, əvvəlcə olur elmlər namizədi. Sonra dərs deyirsə, olur docent. Sonra müdafiə edir doktorluq, sonra olur professor. Sən bunları bilmirsənsə, ərvə niyə qələm alırsan sən? Ay, bir savad, ay, düşüncəsiz. Axı, bu qədər olmaz düşüncəsizlik. Ona görə deyirik, informasiya müharibəsini biz gecikirik. Bilirsiniz, mən... Sizin özünüzü dediyiniz ki, mən demirəm. Deyirsiniz ki, mən güya ki, baş kəşfət idarəsində əlaqədə olmuşam, nə eləmişəm, bunu özünüz bilərsiniz. İndi mən bir şey deyim, mən arxamca heç bir iz qoymuram. Öz sahibim peşəkarıyam, iz qoymuram. Bilirsiniz, mən səfirliyində, deməli, iş-işrətlə məşğul olub iki səfir. Bunu qəzetlər yazdılar. İki səfir məşğul olub. Amma onlar mənsub olduğu torpaqlarına görə, onların adı çəkilmədi. Onlar başqa torpaqdan idilər. Ona görə bunların adı hallanmadı. İki səfir məşğul olub. Və iki səfir də məşğul olub araq çaxıraldır ilə. Niyə onlardan yazmırsan sən, belə kişiliyin çatırsa sənin? Birini geri qaytardılar, birini rütbəsini artırdılar. Araq çaxırı yaxşı satmağına görə və kim nəsə gördüyünə görə. Amma bu ləkə mənə yapışmaz. O ki, qaldı iş-işrət məsələsinə. Mən sağlam, normal kişiyəm. Mən inkar eləmirəm. Amma əsli kişi o kişidir ki, necə iş görürsə, heç kim gərək bilməz. Əgər mən iş başında bu işlə məşğulamsa, bunu ancaq bunu hökumət mənə irad tuta bilər. Amma hökumətə mən fak verməmişəm.
Amma reallıqda kənarda iş tuturamsan, işdən kənarda, bunu yoldaşım irad tuta bilər. Mən də yoldaşıma fak vermirəm. Qutardım. Bir də yazanda kimsə lək eləmək istəyəndə, örgən o adam bütün keçdiyi yolları sonra yazın. Bir məsələ xüsusi diqqət yetirmək istəyirəm. Mənim şəklimi qoyurlar belə, göstərirlər. Arxada da 3-4 nəfər orta yaşlı qadın şəkli. Yaxşı, bu nə eləyirsənsə, heç kimi tapıb qoyurdun, bir gözə gəldiğini qoyurdun axı. Mən də adım var, sanım var, heç kimi düşünək bir qəşəng qadınlardan. Birisi nətərdir? Qadın, qız gözlərinə mən bir yana qalan adamlardan deyiləm. Mən atamın oğluyam. Deyəcəklərim bu qədər.